İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi ictimaiyyətə müraciət edib, müraciətdə deyilir. Azərbaycan xalqının milli sərvəti olan İçəri Şəhər və Qala Qoruğu əsrlərin sınağından keçmiş mədəni irsimizdir. Konstitusiyanın 77-ci maddəsinə görə bu abidələri qorumaq hər bir şəxsin borcudur. Tarixi abidələrə qarşı yol verilən hüquqa zidd əməllər məsuliyyət yaradır və Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinə, eyni zamanda Cinayət Məcəlləsinə əsasən məsuliyyətə cəlb olunmaq əsasdır. Müraciətdə həmçinin bildirilir ki, mədəni irsi gələcək nəsil üçün qorumaq hər birimizin mənəvi borcu və məsuliyyətidir. Tariximizi birlikdə qoruyaq. Qeyd edək ki, İçəri şəhər ərazisində aparılan monitorinqlər zamanı qorxun divarlarında aşkarlanan şəkillər qurumu xalqa müraciət ünvanlamağa məcbur edib.